İrəvan şəhəri və indi Qərb Azərbaycan adlandırdığımız ərazilərdə olan mahallarda tarixi mədəniyyət abidələrimiz və onların ermənilər tərəfindən talanması. Biz əslində İrəvan və onun ətrafında olan mahallarda sadəcə yaşamamışıq. Əsrlər boyunca orada mədəniyyətimizi, irsimizi yaratmışıq. Orada böyük bir irs var və bugün də o irs çox məqsədli şəkildə, istər Sovet dövrü, istər ümumiyyətlə ermənilərin Qafqaza gəlişindən və çoxalmasından sonra birbaşa ermənləşdirilən, adımızdan, əlimizdən alınan və bir çoxu dağıdılan tarixi memarlıq abidələri ilə bərabər qeyri-maddi mədəniyyət növlərimiz də var ki, onların da öz adlarına çıxmaqla bizim tariximizi mənimsəmək istəyirlər. Biz o torpaqlara qayıtmalıyıq və bu bizim tarixi borcumuzdur. Amma ilk növbədə talan olan erməni vandalizmin qurbanı olan mədəniyyət abidələrindən, tarixi abidələrdən danışaq. Vaxtaşır biz bu mövzulara toxunacağıq və bugün istəyirəm elə mövzumuzun əsasında bunun üzərində quraq ki, İslama qədər ki, Qərbi Azərbaycan ərazisində olan tarixi abidələrimiz, ümumiyyətlə orada olan bizim mədəniyyətimiz və bu hansı üsullarla erməniləşdirilib. Qonaqları təqdim edeyim və müzakirəyə başlayaq. Rafiq Novruzov, Bakı Slavyan Universitetinin prorektoru, professor, filologiya elmləri doktoru. Nazim Əhmədli, Atatürk Mərkəzinin şöbə müdürü, tədqiqatçı, alim. Əziz Ələkbərli, deputat, Azərbaycan Qaçqınlar Cəmiyyətinin sədri. Qasım Hacıyev, Qafqaşşünaslıq İnstitutunun Erməni-Şünaslıq şöbəsinin müdiri, tarix elmləri doktoru. Nazim Mustafa, Prezident Kitabxanasının şöbə müdiri, tarix üzrə fəlsəfə doktoru. Və Güntəkin Nəcəfli, Tarix İnstitutunun Qarabağ Tarixi şöbəsinin müdiri, tarix üzrə fəlsəfə doktoru. Xoş gəlmişsiniz hər biriniz. Biz ötən dəfə bu və ya digər şəkildə müəyyən müzakirələr apardıq. Amma bugün həm Nazim müəllim buradadır, həm Nazim müəllim buradadır və onlar da bu problemə, bu mətlə bizim orada olan mövcudluğumuzla bağlı vaxtaşırı tədqiqat işləri, fundamental tədqiqat işləri də aparıblar. Əl icazə verirsə, birinci Nazim müəllimdən başlayaq. Nazim müəllim, mikrofonu götürün, xayiş edirəm. Demək, çox böyük anlayışdır, çox böyük ərazidən gedir söhbət və çox böyük, böyük bir tarixdən gedir söhbət. Biz indi necə eləyək ki, öz həm haqqımızı tələb eləyək, həm də ən azı bilək ki, orada nəyimiz qalıb, nəyimiz dağıdılıb, nəyimiz isə erməniləşdirilib. İndiki Ermənistan ərazisində bizim əsrlər boyu, min illər boyu orada xalqımız yaşayıb. Cənubi Qafqaza, ümumiyyətlə indiki Ermənistan ərazisində ermənilərin ilk dəfə xristiyan misioneri kimi gəlməsindən sonra, orta əsrlərdə xristiyan misioneri kimi gəliblər və ondan sonraki dövrdə isə Çar Rusiyasının dövründə işğallar ki, baş verib, Azərbaycan xanlıqları işğal olub və ondan sonra ermənilərin kütləvi köçürülməsi və bundan sonra isə bizim o ərazidəki tarixi irsimizin tədricən ermənilərin əlinə keçməsi və o dövrdən başlayaraq, Çar Rusiyasının dövründən başlayaraq bizim tariximizin saxtalaşdırılması, yəni o dövrdən ermənilər başlayıblar öz bizim o tarixi maddi mədəniyyət nümunələrimiz öz adlarına çıxmağa. Bunun üçün onların kifayət qədər deməli vəsaitləri də olub, imkanları da olub və uzun illər bunlar bu araşdırmaları, belə deyək, öz adlarına çıxıb, bu araşdırmalarla bu bizim irsimiz öz adlarına çıxıblar və bugünkü gündə də biz, yəni Sovet hakimiyyəti qurulanda, ümumiyyətlə də biz, məsələn, Sovet hakimiyyəti illərində, Sovet Azərbaycanında Azərbaycan xanlıqları kitabı çıxmışdı, çıxıb, ancaq orada İrəvan xanlığı yoxdur. O Azərbaycan xanlıqları var, Cənubi Azərbaycan xanlıqları haqqında məlumat var, Şimali Azərbaycan xanlıqları hamısı haqqında məlumat var, İrəvan xanlığı yoxdur. Nəyə görə? Çünki olaraq öyle hesab edirlər ki, İrəvan xanlığı, yəni ki, Ermənistan əzər ermənilərin tədqiqat monopoliyasındadır, onlara toxunmaq olmaz, yəni onlar necə istəyirlər, onu da elə yaza bilərlər. Və eləcə də yazıblar, yəni ermənilər bizim irsimizi, tariximizi saxtalaşdırıblar və bugünkü gündə də biz fakt qarşısında qalmışıq əslində. Yəni biz bugün deyəndə ki, məsələn, bizim o filan ərazi bizim ulu babalarımızın Türk Oğuz boylarının yaşadığı ərazidir. Və bunlar qədimdən burada yaşayıblar. Bunların toponimləri, bunların bütün yer yurdadları bunu hamısını sübut edir. Ancaq bunlar deyirlər ki, siz Səlcuqların dövründən gəlməzsiniz, ondan sonra burada ilişib qalıbsınız və ondan sonra da, nə bilim, orta əsrlərdə də Səfəvilər dövründə, Qacarlar dövründə çox qalıbsınız və s. Siz bizim işimizi məhv edib, özünüzü burada möhkəmləndiribsiniz. Və bizim də bir əsas deməli təqsirimiz, yəni bir tarixçilərimizin təqsirindən ibarət olub ki, biz o xristianlıq dövrünü uzun müddət biz xristianlıq dövrünə sahib çıxmamışıq.
Orada bizim maddi mədəniyyət nümunələrimiz yaranıb. Bizə məxsusdur. Qıpçaqlar, xristiyan türklərinə, qıpçaqlara məxsus olan o bizim maddi mədəniyyət nümunələrdir. Biz onlardan imtina eləmişik. O tariximizin o hissəsini imtina eləmişik. Əsasən başlamışıq Ərəb xilafətinin üzvləri bizim tariximizi araşdırmağa, yazmağa və ona görə ermənilər ona sahib çıxıblar. Eyni qədər güclər də sahib çıxıblar. Yəni bizim o Qafqaz Albaniyasının isinə eyni zamanda güclərlə ermənilər bərabər miqdarda sahib çıxıblar. Və bu gün biz yazanda ki, biz sübut eləyəndə ki, ortada sənədlər ortaya qoyanda biz də deyirlər ki, bəs sizdən əvvəl hələ orta əsrlərdə tutaq ki, 1600-cü illərdə, 1700-cü illərdə Avropada kitablar çıxırdı və burada bu ərazilərin erməni xalqına mənsub olduğu yazılırdı və çox çətindir. Yəni 100 illər ərzində, 200 il ərzində, 300 il ərzində Qərbin, Avropanın, digər dövlətlərin o beyinlərinə yeridilmiş erməni saxtakarlığını onları həqiqəti üzə çıxarmaq çox çətindir. Ancaq faktlar var. Yəni əlahəzrət faktdan qaçmaq olmaz, çünki o yaradılan maddi mədəniyyət nümunələrinin hamısı bizə məxsus. Təkcə bir fakt deyim ki, bugünkü İrəvan şəhərinin ərzində yaşı 250-dən o tərəfə bir dənə tarixi memarlıq abidəsi yoxdur. Yeganə göy məscididir ki, o da bizə məxsusdur. Bəli. Və burada çox böyük həqiqət var. Əslində o torpaqda olan insanlar, məsələn, elə mən özüm İrəvan şəhərində doğulmuşam, orada böyümüşəm və orada da ən qədim abidə həqiqətən də göy məscidi idi. Açığı deyək ki, ustalıqla xana məxsus sarayı, xanın evini və digərlərini söküb dağıtmışlar. İrəvan şəhərinin qalasını, yəni darmadağını eləmişlər. Bunu sonradan biz öyrəndik əlbəttə şəkillərdən və s. Bizim izi silməyə çalışdılar. Amma məsələ orasında lap bizim izi sildi. Onların özünün heç bir izi yoxdur və biz ötən verilişdə də bunu müzakirələdik. Eribuni məsələsində yiyə durmaqla və yaxud da İrəvanla onu birləşdirməklə özlərinə bir tarix uydurub, yubiley də qeyd edirlər. Açıq deyək ki, bunu çox böyük ustalıqla edirlər. Mən şəxsən hərdən mat qalıram və doğrudan düşündürəm ki, biz onların bu yaratdığı illərlə, siz yaxşı dediniz, belə bir tarixçilərdə, təkcə tarixdə yox, mən də hər yerdə yaratdıqları bir obraz var ki, onu darmadağın eləmək çox çətindir. Burada bir məsələyə gəldik və mühüm bir məsələyə, əslində sizin əsas xidmətiniz ilə bu oldu ki, bayaq bir söylənində sənət var, sübut var, yəni sənətin sübutun qarşısını alma olmaz. Kameral təsvir bizim əlimizdə olan əsas sənətlərdən biridir. Baxın, İrəvan və digər ərazilər deyək, mahallarımızı götürək. Kameral təsvir nə göstərdi və biz bugün onunla iddia qaldıra bilərikmi hansısa bir şəkildə? Tamamilə iddia qaldıra bilərik. Kameral təsvirlər 1831-ci ildə etnik baxımdan fransız, amma Rusiyanın alimi, etnografı İvan Şopin tərəfindən 3 ilə 1829-1832-ci illərdə tərtib olunub. İrəvan xanlığı və Naxçıvan xanlığı işğaldan sonra əyalətə çevrilmişdilər. İrəvan əyaləti üzrə 19, Naxçıvan əyaləti üzrə 12 kameral təsvir tərtib olunub, cəmi 31. Sonra həm İvan Şopin 1852-ci ildə çap elətdirdiyi Erməni vilayətinin Rusiya imperiyasında birləşdirildiyi dövrdəki vəziyyətinə dair tarixi abidə adlı bir kitab buraxdı. Bu, 31 kameral təsvirin icmalına, statistik məlumatlarına həsr olunmuş kitab idi. O kitabda ancaq rəqəmlər verilmişdi. Çünki də artıq bu kameral təsvirlərin hamısını kitaba sığışdırma mümkün deyildi. Deyim ki, Şopin çox vicdanla öz vəzifəsini icra eləmişdi. Bu rəqəmlərdən də indiyə qədər bizim tarixşünaslıqda, başqa xarici, o cümlədən erməni, rus tarixşünaslıqda istifadə eləmişdi. Bu rəqəmlər göstərirdi ki, doğrudan da istər İrəvan şəhərinin özü, İrəvan əyaləti olsun, onun ayrı-ayrı mahallarında hamısında türklər böyük çoxunluq təşkil edirdilər. Məsələn, İrəvan şəhərində əhalinin 80%-i türk idi. Hələ bu köçürülmədən sonra, çünki 1828-də artıq köçürülmə prosesi başlamışdı. Hələ bu Rusiya-İran 1826-28-ci illər Rusiya-İran müharibəsi dövründə təbii ki, ölənlər, qaçanlar vardı və o vaxt da orta əsrlərdə ümumiyyətlə belə bir qayda mövcud idi ki, qalib gələn tərəf həmişə öz əhalisini gətirib bu əraziləri yerləşdirirdi və məğlub tərəf də o əhaliyə müraciət edirdi ki, bundan hara çəkilirsə çəkilib getsin. Yəni, o vaxt Abbas Mirzənin çağırışı ilə istər İrəvan şəhərindən, istər İrəvan əyalətindən xeyli adam da İrana mühacirət eləmişdi. Məsələn, Göyçə Qarapapağlılarının başçısı Nağı xanın təşəbbüsü ilə 800-dən artıq ailə ondan biri də İrana getmişdi. Hətta bütün bunlardan sonra belə, məsələn, Göyçə mahalında 999 müsəlman ailəsi
Və cəmi 15 yerli erməni ailəsi qeydiyyatını keçmişdi. Eləcə də İrəvan şəhərinin özündə, başqa mahallarda. İndi mənim gördüyüm iş əsas ondan ibarətdir ki, həmin bu rəqəmlərin arxasında duran insanların siyasını çap eləmişim. Yəni artıq burada... Adlar. Bəli. Konkret adlar. Bəli, konkret adlar. Məsələn, tutaq ki, İrəvan şəhərində 1807 Türk ailəsi varsa onun siyasını, o ermənilərin, təbii ki, ermənilərin siyasını vermədim. Yəni, artıq bir əziyyət kağıza qanayət üçün ona görə ancaq onların ailələrin sayını və ailə üzvlərinin sayını göstərdim. Yəni, bu tam sənədlərin əsasında. Ona görə də bu sənədlərin, kameral təsvirlərin, bu cür siyahların çap olunması mənim fikrimcə bizim siyasətçilərimiz, diplomatlarımız, eləcə də tarixçi alimlərimiz üçün qiymətli bir sənədlərdir ki... Həm də beynəlxalq hüquq üçün də bir çox şeylər deməkdir. İndi bu barədə yəni, söhbət edəcəyik. Artıq erməni alimləri burada istəsə də saxtakarlığa, cığallığa yer qalmır. Çünki bizim indiyə qədər istifadə edəyimiz rəqəmlərin arxasında duran insanların siyasi verilir. Yəni, bu da göstərir ki, bu qədim İrəvan əyaləti, İrəvan xanlığı hər bir cəhətdən Azərbaycan xalqının, Azərbaycan türklərinin tam tərkib hissəsi olan, istər onun mədəniyyət baxımından, siyasi baxımından, hər bir cəhətdən Azərbaycan türklərinin böyük çoxunluğu orada yaşayıb. Yəni, bu işin bu siyasi tərəfidir ki, artıq bu torpaqların bir növ bir pasportu hesab eləmək olar. Yəni, türklər buna tapu sənədi deyil, biz Rusda kupsa deyirdik. Yəni, artıq burada, sübut eləyən... Bax ki, bizim dövlət xadimlərimiz də, indi prezidentimiz də tez-tez səsləndirir o torpaqların, qədim türk torpaqları, Azərbaycanlıların torpağı olduğunu. Mən fikirləşirəm ki, yəni əgər bu cür diskussiyalar aparırsa, siyasi bir müstəviyyə keçirirsə, müzakirələr aparırsa, fikirləşirəm ki, bu kitabların bu işə indi xeyri dəyəcək. Sözsüz, sözsüz. Əlbəttə, çox böyük iş görülüb, çox böyük zəhmət var. Öncə, mən təşəkkürümü bildirirəm. Əslində, bax, burada eləşənlərin hər birinin çox böyük əməyi var bu sahədə. Amma düşmən yəni, qarşısında bir dəqiqədə dayanmaq olmaz, davam elətdirməliyik və dediyiniz kimi bir müstəvidən başqa bir müstəviyyə keçməliyik. Əzim əlim, burada çox ciddi bir məqama toxunuldu. Əslində, məsələnin çox gözəl Nazım əlim dedi. Bizim biraz xristiyanlığa olan münasibətimiz, yaxud da hətta xristiyanlığa qədər ki tarix abidələr var. Axı biz, yəni, aydın məsələdir ki, böyük bir yol keçmiş. Amma çox təəssüf ki, bilməm nədən, biz onlara biraz yad baxmışıq, münasibətimiz yaxşı olmayıbdır, çoxsu dağılıbdır baxımsızlıqdan və bundan çox məharətlə istifadə edirik. Biz ötən verilişdə də bunu dedik. Amma burada nədən gedir söhbət? Söhbət o tarixi abidənin mahiyyətindən daha çox. Onlar o imici yaratmaq istəyirlər ki, bəli, biz elə Səlcuqların dövründə gəlmişik. Hətta biraz da gedirlər, məsələn, Göy Məscidə deyən ki, mədə siz Abbasilərin, ta ki, Şah Abbasın dövründə gəlib köçmüşsünüz bura, elə buradan başlayır tarixiniz. Amma bizim axı ona qədər ki tariximiz var və orada nə var ki, o ancaq bizə məxsusdur. Sizin, yəni, möhtəşəm bir kitabınız ki, bir neçə dildə çap olundu, tarix abidələri ilk dəfə idi ki, fotolarla bir yerdə verilirdi. Bu məsələ ilə bağlı mən istəyərdim, birinci oradan başlayaq ki, ermənilərin özü bu ərazilərə nə vaxt gəlibdi. Yəni, bu tarixi bəlgələr ortadadır, faktlar ortadadır. Keçən verilişdə də biz dedik, erməni dini kafedrasının bu əraziyə köçürülməsi var. Papazyanın çap elədiyi sənədlər ortada var. Yəni, Eçmiyəcin kilisəsi nə vaxt ermənilər tərəfindən satın alındı və siz şəhərindən erməni dini kafedrası bura köçürüldü. Bu, 1431-1443-cü illəri əhəd edir. Yəni, əgər erməninin burada bir kiçik damı yoxdursa, bir metr torpağı yoxdursa, bir evi mülkü yoxdursa, bu tarixdən əvvəlki mədəniyyətə necə sahib çıxa bilər? Təbii ki, tamamilə absurddur. O biri tərəfinə baxanda, bəli, biz müsəlman təəssübkeşi deyilə, İslamı qəbul edəndən sonra İslama qədər ki, bütün mədəniyyətimizdən imtin elədik. Və orta əsrlərdə bura köçürülən ermənilər, həmin o bizim imtina elədiyimiz mədəniyyətə çox asanlıqla yiyə dura bildilər və biz də buna etiraz eləmədik. Çünki artıq o xristiyan mədəniyyəti nümunələri bizə lazım deyildi. Biz müsəlman təsirkeşliyi ilə belə düşünürdük. Ona görə də 15-ci əsrdən sonra 16 xüsusilə 17-ci əsrdə həmin abidələri ermənilər Eçmiyəcinin əli ilə bir tərəfdən o abidələrin yerləşdiyi əraziləri satın alırdılar.
kilsənin əmlakına çevirirdilər. İkinci tərəfdən o abidələri erməniləşdirirdilər, qriqoryanlaşdırırdılar, bərpa eləyirdilər və beləcə də özlərinin buradakı qədim mədəniyyətlərinə sahib çıxırlar. Yəni ermənilər bura köçürüldükcə özlərindən qabaqki bu ərazidəki bizim xüsusilə Qıpçaq xristiyan mədəniyyətinə də, tarixinə də, bütövlükdə yiyə çıxmağa başladılar və saxta erməni tarixi, saxta erməni mədəniyyəti, saxta erməni mədəniyyətdə abidələrini dünyaya sırmağa başladılar. Yəni, bütün bəla buradan gəldi. Heç şübhəsiz ki, min illər boyu bu ərazilərdə bizim ulu babalarımız yaşadığından bu ərazidəki bütün tarix və bütün abidələr, nə varsa, toponimlər, hamısı bizim milli sərvətlərimiz idi. Və biz vaxtilə buraxdığımız səhvləri zaman-zaman artıq çox çətinliklə indi bərpa eləyə bilirik. Mən diqqəti çəkmək istəyirəm İslam'a qədər ki, bu ərazidəki abidələrə. Bilirsinizmi? Kifayət qədər tarixi mənbələr var. Yəni, Yunan mənbələri var, erməni mənbələri adı ilə dünyaya sırınan bizim qədim babalarımıza məxsus Alban, Qıpçaq abidələrimiz var, bizim tarixi yaddaşı bugünə qədər daşıyan folklorumuz var. Bunlar hamısı müqayisəli şəkildə bugün elmi araşdırmaya cəlb olunmalıdır. Mən bir faktı xatırladım. Yəni, bu ərazidə hətta xristiyanlıqdan qabaq ki, bizim abidələrimiz var. Deməli, bunu bir faktı deyim. Gərni məbədi var, Qarqar türklərindən bağlı. Gərni qalası var. Və Gərni məbədi də bildiyiniz kimi tarixə təxti Tridat kimi də düşübdür. Yəni ki, və bunların hamısını ermənilər sonradan yiyə durublar. Mən bir faktı da o abidələrin bərpasından bağlı demək istəyirəm. Bu Göyçə gölünün ortasında bir Sivənk məbədi var. Bu Sevan desələr də, tarixi mənbələrdə bu məbəd Sivənk məbədi kimi gedir. Yəni ermənilərin dediyi kimi ses sözüylə, ya sev sözü ilə, qara sözü ilə bağlı deyil, məbədin adı Sivənk gedir. Həmin 16-cı əsrdə Eçmiyəzin tərəfindən bu kilsə, məbəd təmir olunandan sonra erməni mənbələrində belə bir mən fakta rast gəldim. Erməni katolikosunun bu məbədin bərpa olunandan sonra açılışına gəlməsi münasibəti ilə məbəddəki bütün erməni xalqına və erməni kilsəsinə ziyanlı olan materiallar gölə tökürülərək məhv edilib. O cümlədən Mesrut Maşdosun arxivi. Adamdan soruşarlar, bu məbəddə hansı materiallar varmış ki, o cümlədən Mesrut Maşdosun arxivi və hansı materiallar var ki, bu erməni kilsəsinə və erməni xalqına ziyanlı materiallar kimi tökülüb gölə məhv edilibdir. Bunu ermənilər özü yazıblar. Yəni, bax, bu faktları o tapıb ortaya çıxartmaq lazımdır. Mən bir fakta demək istəyirəm. Dərələz mahalında bir məbəd var. Deməli, Ərgəz kəndi yaxınlığında bir Ərgəz məbədi var. Erməni mənbələrində bu Arqazan məbədi gedir. Yəni, Ərqazan məbədi gedir. Mənim üçün çox maraqlı idi. Məbədin adı erməni mənbələrində Ərqazan olsa da, İndi yeri əhəli Ərqaz sözünü Ərgəz kimi tələffüz eləyir. Oradakı sərdabələr, sünnik hökümdarı Vasakın qəbri var. Onun arvadı Qutlu Xatının qəbri var. Onların övladı Proşun, Canboğanın qəbri var. Amma çox maraqlıdır. Mənim üçün doğrudan maraqlıydı ki, niyə məbəd Ərqazan məbədidir? Amma buradakı qəbir Vasakın qəbridir. Və erməni mənbələrini araşdıranda mən belə bir fakta rast gəldim ki, və orada Vasakdan danışandan sonra erməni mənbəyin özü mötərzəni açıb yazır, əsıl adı Qazan. Bu kifayət elədi. Deməli, dini kafedrada indi də Vatikanda var. Əgər bir din xadimi, əgər papa seçilirsə, ona müraciət olunur. Sən hansı dini adı götürmək istəyirsən? O da deyir, misal üçün, 15-ci İhan. Yəni, bu Vasak, Vaxsak, Böyüksak adı, onun əsli adı yox, o hakimiyyətə keçəndən sonra, o vaxt həm dini hakimiyyətidir, həm də dünyəvi hakimiyyətin başında dururdu hökumdar və bu Vasak adını götürüb, amma bunun əsli adı Qazandır.
Və çox maraqlıdır ki, mənbələrdə bu məbədin adı Ərqazan kimi də qalıb. Və kəndin adı da bugün Qazanın adını saxlayır. Və bunu Dədə Qorqudla müqayisə eləyəndə, Qazan xanla müqayisə eləyəndə çox üst-üstə düşən maraqlı paralellər var. Bu cür biz o məbədlərə yenidən qayıtmalıyıq. O xristiyan məbədlərini özümüzün tarixi abidələrimiz kimi, belə deyək də, daş mənbəyimiz kimi də yenidən öyrənməliyik. Belə problemlər çox. Burada çox, bu məsələ çox səsləndi. İstəyirəm bu məsələyə bir balaca mən də fikir söyləyim. Əslində bizim Qıpçaq mədəniyyətinə, Qıpçaq tarixinə münasibətimiz də dəyişməlidir. Biz yəni açıq deyək, məsələnin belə qurmuş ancaq Oğuz türklərinin üzərində, amma bu ərazidə Qıpçaqların tarixini nə araşdırırıq, nə də ki, ümumiyyətlə, belə deyək, diqqətə alırıq. Amma diqqətə alsaq, bir çox sualların həm cavabını taparıq, həm də eyni zamanda bir kompleks yanaşma. Bax, bizim həmişə çatışmayan cəhətimiz indiyənə qədər kompleks yanaşmamızın olmamasıdır. Güntəki xanım, bax, danışıldı bu tarixlərlə bağlı. Əslində, tarixin üstünün üzərində çox böyük düşüb, sözsüz. Və siz təsvirləyin ki, neçə min illik tariximizi biz 10 ilə, 20 ilə yaza bilməliyik və yaxud da onun hər bir istiqamətindən gedirə bilməliyik. Amma bunun həm də populyarlaşmasına ehtiyac var. Yəni, o yazılanlar. Misal üçün, indi tutaq ki, İrəvanla bağlı bir sıra elmi araşdırmalar çıxdı. Nə dərəcədə populyarlaşa bildi, nə dərəcədə çatdıra bildi? Və çox gözəl bir fikir söyləndi ki, bütün dünyanı buna inandırıblar. Biz necə populyarlaşdıra bilmişik bugünə qədər? Onu qeyd edim ki, birinci kompleks yanaşmadan danışım sonra... Buyurun, buyurun. O çox düzgün, keçən verilişdə də qoyuldu ortaya bu kompleks yanaşma hökmən lazımdır. Məsələn, Əziz müəllim çox yaxşı, gözəl materiallar söylədi. Yəni, onların həm folklor cəhətdən, belə deyim, ədəbiyyat cəhətdən, Dədə Qorqud bizim böyük dastanımızdır çox. Orada, məsələn, onu tax ki, filmdə, senaridə də verirlər, görürük. Əslində, o Şökülü Məlik, Şəkili Məlik, Saq türkləridir, Qıpçaq türkləri ilə Oğuz türklərinin vuruşmasıdır Dədə Qorqudda. Qaradonlu kafirlər adlandırılan, yəni bir-biri İslamı qəbul eləmişdi, biri isə Xristiyan idi. Yəni, bu əslində, bütün Dədə Qorquddakı yer adları hamısı Azərbaycan ərazisində, o cümlədən Qərbi Azərbaycan ərazisində olan yer adlarıdır. Yəni, ona görə də bu kompleks yanaşma çox mühüm lazımdır ki, bizim məsələn arxeologlarımız, memarlarımız, folklorşünaslarımız, ədəbiyyatçılarımız, dilçilərimiz və o cümlədən tarixçilərimiz birləşib ortaya bir şey qoymalıdırlar ki, bu çox mühüm lazımdır və belə bir istiqamətdə artıq Elmlər Akademiyasının rəyasət heyətinin tapşırığı ilə belə bir əsər ortaya qoyulmaqdadır bu günlərdə, yəni böyük bir əsərdir. Adı İrəvan şəhəri necə varsa, əsər elə gedir, haradasa 47 paraqrafdan, fəsildən ibarətdir ki, bu fəsillər 5 institut tərəfindən yazılır. O cümlədən folklor institutu da var burada, dilçilik də var, ədəbiyyat da var, memarlıq da var və ən çox demək, böyük bir materiallar da tarix institutunun üzərinə düşür. Bu cür bir əsər təqdim olunacaq inşallah bu yaxınlarda. Bu burada o kompleks yanaşmanı görəcəyik biz. Ümid edirəm ki, çox mühüm bir əhəmiyyət olacaq bunun. Digər sualınız isə o İrəvan tarixi ilə bağlı xeyli işlər doğrudan da görülübdür, ortaya qoyulubdur. Çünki biz, mən deyim ki, orta məktəbi Sovet dövründə oxumuşam, ali məktəbi keçid dövründə belə deyim. Amma biz heç vaxt bilməzdik ki, bizim bu cür xanlığımız olub orada, tariximiz olub. Heç vaxt bunu biz bilmirdik. O nənələrimizdən filan eşidirdik ki, filan kəsləri dəyirdilər, İrəvanlıdırlar, İrəvandan gəlmədilər filan. Hətta kəndimizdə var idi, Ağadüllülər, demə Ağadüllü deyirdilər tayfiyə. Zəngəzurun Ağudi kəndindən olanlar imiş. Biz də Ağadüllülər deyirdilər. Yəni, vaxtilə onlar o 48-ci illərdə filan kəndə pənah gətirənlər idi Füzuli bölgəsinə. Elə tanıyırdıq onları. Amma sonra biz görəndə ki, bizim bu cür tariximiz var orada. İndi onu deyim ki, Nazim müəllim də bayaq toxundu. Tariximiz kifayət qədər saxtalaşdırılıb. Lakin bu saxtalıqları biz o iynəni ilə gör qazarlar deyirlər. O cür tapıb çıxara da bilirik. Amma ən əsas odur ki, biz bunu çıxarırıq, sübut eləyə bilirik. Amma kimə çatdırırıq, necə çatdırırıq? Ən çətini budur. Biz bunları hətta o kiçik broşurlar halında da elədik. Dünyanın müxtəlif dillərinə, o cümlədən erməni dilinə də tərcümə elədik. Amma bu necə çatdırılır? Yəni, buna bizim kifayət qədər gücümüz, qüvvəmiz yoxdur. Hökmən bizə... Bir arayış verin bundan. Daha doğrusu arayış deyil. Bir məsələ məni çox narahat eləyir. Mən elə belə demədim bu din məsələsini. Çünki yenə təkrar edirəm, tarix göstərdi ki, hətta bugünün özündə Ayasofya ilə bağlı olan məsələdə dünya bir-birinə qarışmışdı. Yəni, heç nə baş verməyibdir. Türkiyə öz ərazisində tarixi abidəni fəaliyyəti göstərən məscidə çevirmək istəyir. Amma gördünüz, yəni dini abidə hələ də böyük əhəmiyyətini daşıyır. Misal üçün, Kiş məbədi ilə bağlı Turxeyirdalın gəlməsi və onun o
orada iştirakı və s. Bir daha bu sözü, mən bu sözü elə bir işlət etmədim ki, İslam'a qədər ki, tariximizə münasibət. İndi mən bir haqlı bir sual çıxır burada meydana. Azərbaycanda Din Tarixi Muzeyi adlı bir muzey var. Əvvəl bu olubdu ateizm tarixi səhv eləmirəmsə, indi adı dəyişdirilib 90-cı ildən sonra Din Tarixi Muzeyi kimi bu fəaliyyət göstərir. Muzey mərkəzində yeri var. Biz bak burada bak bura geldi çıxdıq. Din tariximizlə bağlı eksponatlar var, kifayet qədər məlumatlar var vesaire vesaire. Və Bakıda bu qədər müxtəlif tədbirlər keçirilir. Həm İslam ölkələri ilə bağlı tədbirlər keçirilir. Həm də digər ölkələrin dünya idman yarışları, hər bir yarışlar. Doğrudan mı bizdə elə bir yeri yox idi ki, tutaq ki Dədə Qorqud adına bizim möhtəşəm bir park salınıbdı. Elə orada o muzeyin bir səyyar ekspozisiyasını quraq. Bak mən o müasir dil deyəndə o yazılan kitabların çatdırılmasından gedir. Bu məsələn bir tərəfdir. Digər tərəfdən dediyiniz hər bir şeyin ekranlaşdırılmasına, vizuallaşdırılmasına, infografika ilə təqdimatına ehtiyac var. Eyni zamanda elektron resurslar indi var. Bizim burada yerləşən alimlərimizin elektron resursların PDF-lər və ya da məqalələr var. Lakin kifayət deyil. Yəni müasir dildə danışırmı bunlar? Bax mən onu soruşmaq istəyirəm. Vacib dil hansı dilə tərcümə edirsiniz? Müasir dildədirmi? Bəli, elektron variantlar da iyi yerləşdiririk. Amma siz demiş, başqa adiyyatı qurumların dövlət səviyyəsində dəstəyi lazımdır buna. Məsələn, tutaq ki, ermənilər bir dənə nəsəni ortaya qoyanda, dünya səviyyəsində ona hətta dünyada yaşayan bütün ermənilər kömək eləyirlər. Ona görə də çatdıra bilirlər. Hökmən dəstək lazımdır. Yəni, bu tək bir insanın, belə deyim də, tək bir qurumun, hətta akademiya səviyyəsində bir qurumun gücü çatmır buna. Hökmən bizə nə lazımdır? Dəstək lazımdır. Adiyyatı qurumların dəstəyi lazımdır ki, bunu biz o dediyiniz şəkildə çatdıra bilək. Mən indi elə bax, burada fürsətdən istifadə eləmək istəyirəm. Rafiq müəllim, siz həm də tələbələrlə işləyirsiniz. Yəni, onların da aləmini, dünyasını yaxşı bilirsiniz. Tamamilə fərqli bir nəsil gəlir. Mən belə hesab edirəm ki, pandemiyadan sonra ümumiyyətlə daha onlayn olacaq çox şey. Həyatımızda, yaşamımızda. Bax, burada söylənilən, indiyənə qədər yazılan, sizi də, bizi də, hər birimizi narahat eləyən bir tariximiz var ki, haqqımızı istəyirik. Açıq deyə, ən populyar filmlərə belə baxırsan, tutaq ki, Hollywoodda çəkilmiş, məsəl üçün, o məşhur Da Vinci kodu filmində Armeniya vilayətindən qapı açılır. O elə belə deyil. Onlara düşməsi üçün nə qədər səy göstəriblər, o başqa məsələ. Amma faktik olaraq bizim tariximiz, bizim yerimiz, yurdumuzu bir mesajla bütün dünyaya çatdırdılar ki, sən demək çox qədimdən erməni torpağıdır və s. Biz neyiniyək? Bax, hələ birinci özümüzü buna hazırlamalıyıq. Açıq deyə, bizim özümüzdə də məlumat çox azdır. Deməli, keçən dəfə, Elçin müəllim, siz düzgün vurguladınız ki, biz gərək özümüzü tanıyaq, dərk eləyək, sonra keçək kənara. Özünü dərk etmək doğrudan da böyük bir məsələdir. Artıq tutaq ki, bax, bu günləri səslənən elmi işlər onu göstərir ki, xeyli bizim əsaslarımız vardı, xeyli sübutlarımız vardı, xeyli faktlarımız vardı ki, biz dünyanı onları çatdıraq. Amma hər şey yanaşı sizin sözünlə, ifadənizlə desək, kompleks şəkildə olmalıdır. Yəni ki, beynəlxalq konferans keçiririk, düzdürmü? Bu beynəlxalq konferans elə bir silsilə uğraraq birbaşa Qərbi Azərbaycana həsr olunsun. Bütün dünya yığışsın, alimlər, onlarda da faktlar vardır, onlarda da subutlar vardır. Görlər onlar nə deyir, bizləri də eşitsinlər və onda çox şey məlum olacaqdır ki, yaxşı, bu dünyayı kimi Azərbaycan bütün dinlərdən keçibdir, hər bir dinə sahib olubdur. İndi ola bilsin ki, sonralar nəsə biz yaddan çıxatmışıq, amma o faktlar dururaq, o faktları heç kim inkar edə bilməz. Deməli, bu vasitə ilə, konferans vasitəsi ilə ortaqda olan broşurlar, kitablar hamısı yenidən və siz dediyiniz kimi yeni üsulda, yeni elektron variantında cavanlara uyğun olan şəkildə, şəkillərlə mi deyim, ekspozisiyalarla, epizodlarla, nələrlə, siz çünki müasir texnologiya ona imkan verir və onlar onu tez qavrayır, tez götürür və onda biz görəcəyik ki, həmən konferanslarda tək böyük titullu alimləri yox. Cavanlarımız da, magistrantlarımız da, doktoratlarımız da iştirak eləsinlər. Onlar da göstərsinlər ki, onlar da bu dünyanı yaxşı dərk eləyir. Elmə qatılıblar və subutlarla xeyli deməli xəbərdardır.
Bax, bu, mən bu mövqeyi istəyirəm və əlbəttə bu təkliflər də səslənməlidir və icrada olunmalıdır. Baxın, siz bayaq bir çox maraqlı bir məsələyə toxundunuz ki, İrəvan xanlığı ümumiyyətlə Azərbaycanın yəni ərazisi kimi heç vaxt tədqiq olunmurdu, dərsliklərə də salınmadı, amma təkcə onunla bitmirdi. Ədəbiyyatda da bu var idi. Folklor institutu çox ciddi Qərbi Azərbaycanla bağlı İrəvan folkloru, Zəngəzur folkloru və s. Göyçə folkloru çap eləməyənə qədər mən açıq deyim, biz elə bil ki, o bölgədə nə Azərbaycanlar yaşayıb, nə onların şifahi ədəbiyyatı var. Hələ mən demirəm ki, biz açıq deyək ki, o ərazilərdə çox güman ki, şairlər, aşıqlar olubdur, amma tədqiq olunmadığından bir çoxun anda undurulubdur və yaxud da düşməyib ədəbiyyat tariximizdə. Bir şey ki, tədqiq eləməmişik, nə bilək orada nə baş veribdir. Açıq deyim, indi Borçalıya qarşı da bizim münasibətimiz elədir. Yəni, orada siz də söylədiniz də, yəni bunun həm kameral təsviri də göstərəyəm, bizim orada tariximiz var. Bu münasibət, eyni münasibət, bax, bugün açıq deyək, Borçalıya qarşı da var, yəni təhlükə hər dəqiq ola bilər. Amma məsələ nədədir? Biz sanki ayırmışıq bütün bu dövr ərzində. Bu bizim deyil, bu bizə məxsus deyil. Və indi, bax, bu həm bilmirik o vaxt itkisini, belə deyək, geridə qoyaq. Həm də bilmirik ki, bunu müasir şəkildə necə təqdim edək. İndi, bax, bu erməni şünaslıqla bağlı mən sizə sual verim. Əslində, biz bunu neçə illərdir deyirdik ki, Azərbaycanda mütləq erməni mərkəzi, erməni araşdırması mərkəzi hələ bir ad təklif edirdi əlbəttə, amma mahiyyət bir idi. Düşmənimizi tanımaq və düşmənimizin öz silahı ilə özünü vurmaq. Bax, bu məsələdə, xüsusən tarixi, memarlıq abidələri, tarixi, təkcə memarlıq abidələri deyil, orada bizim məktəblərimiz olub, kitabxanalarımız olub, məscidlərimizin nəzdində. İndi bayaq söylənildi, kilsənin bir üstün cəhətdə var ki, onun mülkiyyət məsələsi var idi və mülkiyyət tanınırdı. Amma bizdə o məsələlər açıq deyildi, çox da qələmə alınmırdı. Yəni, bizim orada böyük bir mədəni irsimiz var. Necə eləyək? Bax, bu erməni-şünaslıq bundan bağlı nə düşünür? Mən sizə deyim ki, doğrudan da neçə illər arzulasaq da, təəssüflər olsun ki, erməni-şünaslıq şöbəsi, o üzrə tədqiqatlar son dövrdə başlanıb və hansı ki, bunu ermənilər bilirsiniz ki, həmi adını türk dili, həmi Azərbaycan dili qoyaraq, Ermənistanın bir neçə universitetlərində mərkəzlər də yaradıblar, hətta Qarabağda da belə bir filial açmışdılar və onlar bizim tariximizi, ədəbiyyatımızı, folklorumuzu bizi qabaqlayaraq öyrənməyə çalışırdı. Özə mən sizə deyim ki, Elçin müəllim, bunlar hələ lap Çar Rusiyası devrində də himayədarlıqdan istifadə edərək, göstəriş alaraq bunu eləyirdilər. Elə mərkəzlər yaranmışdı, onların elə birbaşa mixitaristlər deyilən bir cəmiyyət var idi ki, bunlar hər Avropanın mərkəzindəkən təlim alaraq, bütün ərazilərdə erməni dövləti, erməni xalqı haqqında uydurma tarixlər yazmağa başladılar. 18-19... Ən ondan sonra başladı. Çamçıyan dövründə Yeremyan ondan istifadə elədi, Seyyan ondan istifadə elədi, Emin, Patkanyan, bütün bunlar hamısı elə bir böyük cəbhə yaratdılar ki, inan o cəbhəni yarmağın özü çox çətindir. Bax, görürsünüzmü, eyni zamanda bunu gizlətmək olmaz. Mən keçən dəfə də dedim, Rusiyanın ən böyük tanınmış qədim dövrlə məşğul olan alimləri həm Ermənistan tarixi yazdılar, onlar Ermənistan tarixi yazdılar, o dırnaq arası böyük tarixlar, Karmir Bülur əsəri çıxdı, Van Çarlığı çıxdı. Bütün bunlar, bəli, Ereboni qalası haqqında, eyni zamanda bu uydurmalarla bərabər ermənilərin özlərinin o dırnaq arası alimləri isə ki, adlarını mən hamısını saya bilərəm, onları hamısının aldığı nəfəsə qədər tanıyırıq, onların nə ilə məşğul olduğunu bilirik. Onlar isə onun əvəzində qonşu dövlətlərin ərazilərinə aid tarixlərə, o cümlədən Azərbaycan tarixinə aid tarixlər yazmağa başladı. O qədər saxtalaşdırıblar ki, bunların içərisində amma mən bir şey də həqiqətdə deyim, mən sizə bunu həmişə cəsarətlə deyirəm, minlərlə kitab yazsalar, məqalələr yazsalar belə, özləri çox dolaşdırıblar, onu da biləsiniz. Azərbaycan tarixçilərinin, Azərbaycan tədqiqatçılarının həqiqətən yazdığı obyektivdir. Ona görə onlar, bunların qarşısında ermənilər, bizim alimlərin qarşısında o sarıdan dili gödəkdir. Amma həqiqətən çox yazıblar, çox yaradıblar. O ki, qaldı bizim tariximizdə o çatışmayan devir ki, alim dostlarımız, qardaşlarımız dedi, xristiyanlıq dövrü haqqında mənfi fikir söyləyənlər də var ki, bizim tariximizdə o yamaqdır. Amma bir dəfə mənim yadımda da Avrasiya Gənclərə Yardım Cəmiyyətinin prezidenti dəvət elədi tarix institutuna bizi, oturdu hüquqşünasdır o. Dedi ki, mən başa düşə bilmirəm, burada deyirlər ki, siz əvvəl xristiyan olmuşsunuz, yəni Azərbaycan, sonra keçmişsiniz müsəlmanlıq, o türkiyəli idi. Bunun nə cürdə? Dedim, mən yazım, sən bax.
Qarabağın maddi və mənəvi mədəniyyəti kitabını yazdım. Sonra da onu ingilis-fransız dilinə də tərcüm elədilər. Orada necədir? Bircə cümlə ilə ifadə eləmək mümkündür. Orada sübut olunur ki, bütün bu tarixi faktlar, abidələr göstərir ki, bu mədəniyyət bir xalqın tarixində, taliyində yaranıb. Onun məişət mədəniyyəti var, onun davranışı var, onun yazıları var, epiqrafik abidələr var, folklor var, dastanları var. Bayaqdan söhbət buna gedir. Bunlardan qaçmaq mümkün deyil. Son dövrə gəlsə isə, yazmış kameral təsvirlər var, Skibilskinin xəritəsi var. Bu qədər faktlar olduğu halda ermənilər Azərbaycan tarixçilərinə o sahədən cavab verə bilməz. Amma biz görünür ki, hələ də yenə bəzi şeylərdə gecikirik. Bax, əsas budur. Biz gecikməməliyik. İndi ki, bu məsələ qoyulub, dövlətimiz, dövlət başçımız buna maraq göstərir ki, Azərbaycan tarix həqiqətləri düzgün yazılsın. Ulu öndərimiz deyirdi ki, 19-20-ci əsrin tarixi yenidən yazılmalıdır. Doğrudan yenidən yazılıb, yazılır yenə də. Amma bu məsələdə heç vaxt unutmaq olmaz ki, Qərb Azərbaycan torpaqları, Azərbaycanın xalqına məxsusdur, Azərbaycan türklərinin torpağıdır, onun tarix abidələri də hər bir şeyinə. Mən elə yeri gəlmişdən sonra bilər, unudaram, deyə bilmərəm. Va, məsələn, Əziz müəllim də bilir, Nazir müəllim də, Rafi müəllim də bilir yəqin. Dərələz mahalında o kəndlərin hamısını bir-bir qarış-qarış son dövrlərə qədər gəzmişik. Çay yuxarı kəndlər, orada böyük kəndlər vardı. Tarp kəndi, yoxdur yer üzündə. Cul kəndi, sildilər yer üzündən. Məmərza kəndi vardı. Götür yer üzündən sildilər. Xarabalıqları çay kənd, kəndinin heç izi də qalmıyıb. Tək orada arışların yox. İzi də qalmıyıb. Amma sonradan Zəngəzurda bu baş bəli, verdi. Onların qəbristanlıqlarını da dağıtdılar. Görün, belə bir tayfa olan yerdə biz yaxşı ki, Qarabağ torpaqlarını bunlardan xilas eləyə bildik. Amma mən elə gəlir ki, mən alim kimi bunu deməyə haqqımız da var. O yerləri, o torpaqları ki, onlar qədirin bir xarabalığa çevrilir. Onları oradan da məsləhət görək, qovmayaq, məsləhət görək, getsinlər özlərinə ayrı yer tapsınlar. Ora Azərbaycan xalqının, Azərbaycan türklərinin atababa yurtlarıdır. Hamının burnunun ucu göynüyür ki, o yerləri, o yurtları, o xarabalığa qoyur. Bir dənə tarixi abidə qalmayıbdır. Məşəd xanım Nemətin epiqrafik abidələri tədqiq eləmişdi. Görün, bir dənəsi qalıbdır mı? Əgər bura qədər, nə qədər olar, bir 300-dən artıqdır da, əzməlim, məscid və minarələri əgər yer üzündən silib cəmsin, ikisini saxlayıblarsa, deməli, bunlara heç nəyə etibar yoxdur. Ona görə də məsələ laf belə qoyulmaq olar. Kompleks şəkildə bütün bu məlum olanların hamısını toplayaraq çap etdirmək, təbliğatı gücləndirmək, bütün dünyanı başa salmaq lazımdır ki, Sovetlər dövründə həmrəylik göstərdilər, imkan vermədilər biz tarixi həqiqətləri deyək, amma imkan var indi deyək və onlar da öz yerlərini tapsınlar. Mən, Qasım əmim, sizin dediklərinizdən razıyam, amma gəlin bir balaca özümüzə də bir daha diqqət yetirək, nəzər yetirək. Yadınızdadır, bir çox qısa müddət keçib onun üzərindən. Səhvimizdə Şəmkirdə muzeyin açılışında o xəritə, məşhur xəritə məsələsi ölkə başçısı müdaxilə eləməli oldu. Mədəniyyət Nazirliyi xəritə buraxır, amma Azərbaycan tarixindən, yəni bir, o nə vəziyyət idi də? Siz təsəvvür edin, muzey, bu laqeydlik deyil, bu cinayətdir. Bu laqeydlik deyil, bu cinayətdir. Sən muzey bir dəfə yaranır, xəritə bir dəfə çap olunur. Bu bir məsələ. İkincisi, arxeologiya ilə bağlı. Yalnız bu məsələ də qaldırıldı. Qarabağda arxeoloji qazıntılarla bağlı nə qədər büdcə ayrılıbdır? Azərbaycan bundan bağlı nələrsə eləyib, amma ortada heç nə yoxdur. Ermənilər cəmisi 60 min dollara orada tədqiqat işləri aparıblar. Təbii ki, nə qədər saxtadır, nədir, o başqa şey, amma güya yerdən xaçdaşlar tapıblar, onun muzeyini təşkillədir, açıq havada. Bu bir neçə il öncə baş verdi. Biz elə bir, bax, bu məsələnin hər birində öz şəxsi mənafeyimizi önə qoyuruq və unuduruq. Və yaxud da qısqanclıq var. Çox təəssüf, mən bunu deməliyim. İndi siz deyirsiniz, mən tarix institutunun işte işinə aşağılamaq üçün demirəm bu sözü. Amma baxın, elə bax, biz bu verilişə hazırlaşanda, əgər tarixi abidələrdən danışırıqsa, burada memarların, memarşünaslıqla məşğul olan insanların fikrini eşitmək istəyərdik, sənətşünaslarımızın araşdırmalarını görmək istəyərdik. Amma Milli Elmlər Akademiyasının memarlıq və incəsənət institutunun o qədər əməkdaşı var, o qədər araşdırmalar aparılır kağız üzərində, mən hesabatlara baxıram. Amma nə çıxıb bir nəfər danışıb, nə çıxıb bugün bugünün özündə bununla bağlı bir mütəxəssis rəyi bildiribdir. Etiraf eləyək. Bir nəfər mənə mütəxəssis deyin ki, oradan bu günlərdə çıxıb danışıbdır. İstər Qarabağda olan abidələrimizlə bağlı, istərsə də Qərbi Azərbaycanda, yəni o abidələri
memar kimi, sırf memarlıq xüsusiyyətlərini və bizə məxsus olduğunun xüsusi cəhətlər var da, hər kəs bilir. Yəni, onları deməli olan adam oldu mu? Yoxdur. İndi siz deyirsiniz ki, bir neçə institut birləşib və s. Mən buna sevinirəm. Amma məsələ ondan bitmir axı. Mən bayaq söylədim, bizim orada təhsil tariximiz var, bizim orada ədəbiyyatımıza yenidən baxılmalıdır. Oradakı yaşayan insanların, ailələrin məişəti belə ən böyük açardır. Siz də bilirsiniz, bir xalça böyük bir tarix deməkdir, bir iz deməkdir və yaxud da digər, yəni bu maddi abidə deyil, heykəl deyil və s. sözlə, danışıqla keçən mədəniyyətimiz var. Biraz bax, münasibət dəyişməlidir. Mən elə belə demirəm bunu. Bu qədər muzeylərimiz var, bu qədər muzeylərimizin YouTube səhifələri ola bilər. Niyə mən dünyanın istənilən muzeyini YouTube-dan durub izləyə bilirəm, istənilən materialı tapa bilirəm? Amma biz, nə bilim, mən heç bir şey, yəni, mən istəmirəm bunu deyəm, amma məsələn, Matina Daran, yəni əslində o da bizim bildiyimiz yerdə, bəlli bir yerdə, ora virtual səyahət var. Təbii ki, bizə aid olan məsələlər orada yoxdur, amma virtual səyahətdən sən hər şeyinlə tanış olursun. Biz bunu da eləməmişik, gəlin etiraf edək də. Bax, bu tədqiqatlarınız, araşdırmalarınız çox gözəldir, mən biləm, ömrünüzü həsirləmişsiniz. Bu da hər kəsi mən çoxdan tanıyıram və bilirəm. Amma bax, bu da sizin işiniz deyil, bunu siz eləməli deyilsiniz, alimin işi başqadır, amma elmin popülərlaşması ilə tamam başqa bir cür məşhur olmaq lazımdır. Gəlin etiraf edək. Mən bunu bəlkə də biraz emosional dedim, amma açıq deyək ki, bir şey axtarını tapa bilmirik. Əzmən, bax, elə o kitabı çap edəndə, o şəkillərlə bağlı, hansı çətinlikləri gördünüz? Və indi nə dərəcədə biz internetdə bu şəkilləri yerləşdirə bilmişik? Bəli, çox çətindir. Yəni, mənbələrdən bir çox abidələrin şəkilini qədim mənbələrdən axtarıb tapmaq məcburiyyətində qaldıq. Çünki o vaxtı internet bu dərəcədə istifadə olunma, yəni imkanları ortada yoxdur. Çox çətinlik çəkir, haradasa 15-20 il bundan qabağın söhbəti idi. Mən bir məsələndə siz dediyinizlə tamamilə razıyam, bir detala diqqət çəkmək istəyirəm. Bəli, bütün sahələr üzrə bizim tədqiqatlarımızda bu yarımçılıq var, yarımçıqlıq var. Deməli, təhsil tarixini bizdə işləyirlər. Təhsil tarixini haradan başlayırlar? Rus məktəblərinin, Rus-Tatar məktəblərinin yaranmasından başlayırlar. Bizim özümüzün təhsil ənənəmiz var. Misal üçün, mürid-mürşid ənənəmiz var. Bizim özümüzün aşıq yaracılığında ustad-şəyirt ənənəmiz var. Bu sırf təhsillə bağlı olan təhsil tarixindən bağlı, amma bunu öyrənmirlər. Bu, elə bil ki, bizim millətimizin təhsil tarixinə dəxli yoxdur. Halbuki elə bircə ustad-şəyirt ənənəsinə baxanda, orada bizim təhsil ənənəmizin çox böyük maraqlı detalları var. Bilirsiniz, bunu Gültəkin xam da dedi, kompleks, bəli, mən də ona razıyam ki, kompleks yanaşmaq lazımdır. Ermənilər buna nə təri nail oldular? Ermənilər birinci saxta tarix konsepsiyasını qoydular ortaya. Və bütün elm sahələri hansı istiqamətdə tədqiqat aparırsa aparsın, yekun nəticəni həmin saxta erməni tarix konsepsiyasını uyğunlaşdırdılar. Misal üçün, əgər mən bir dəfə bunu demişəm, üzümçülükdən yazırlarsa, axır nöqtəni ora qoyur ki, ilk üzümü becərən burada olub, erməni olubdur, Cənubi Qafqazda becərib və ilk şərabı da həmin o Armen, Stepan çəkibdir. Yəni, aparıb ora calayır. Mütləq. Eyni zamanda da başqa bir sahələrlə. Misal üçün, mən sizlə razıyam. Yəni, bu milli tarix konsepsiyası ortaya qoyulmalıdır və bütün elm sahələrinə də göstəriş verilməlidir. Sən təhsil tarixini işləməlisən bu ərazinin, sən abidələri işləməlisən, amma təhsil o milli tarix konsepsiyasına uyğun ol şəkildə işləməlisən. Yalnız bu şəkildə işləyib bütün sahələr üzrə biz bu boşluqları doldura bilərik. Bunların da hamısı yenə o nöqtəyə gəlirik ki, bir mərkəzdə cəmləşməlidir. Bir mərkəzdən idarə olunmalıdır. Bugün bütün elm sahələr üzrə bizim institutlarımız var. Amma hansı qarşısında konkret məsələ qoyulub ki, bax, bu konsepsiya baxımından siz filan mövzunu işləyib yekun olaraq ortaya qoymalısınız. Bir ilə siz bu işi görməlisiniz. İki ilə bu institut bu işi görməlidir. Bu institutlar da qınamalıdır. Çünki institutların hərəsinin öz mövzuları var, planı var. Onun üçün bu məsələ ilə bağlı yenə də gəlirik o məsələyə ki, mərkəzləşdirilmiş bir qurum olmalıdır. Dediyiniz kimi, folklor da var. Mən bir misal deyim, erməni mifologiyasını araşdırmaq lazımdır. Bəli. Niyə araşdırmaq? Çünki başda nəqa bizim mifologiyadır. Adlar. Nətər olur ki, ana ilahının adı ermənilərdə, erməni mifologiyasında Anahit. Anahit. Su ilahəsinin adı Suvinardır.
Bəli, su bəli. Məlumdur da, su lazım, adı üstündədir. Bəli, bəli. Yəni bunu ermənin əlindən al, mifologiyanı almaq lazımdır, folkloru almaq lazımdır. Ermənilər rəvayətlər kitabı bıraxıblar. Rəvayətlərin hamısı bizim rəvayətlərdir. Həm amma hadisələrin gedişatı bizim rəvayətlərə oxşuyur. Həm ümumiyyətlə yaşam tərzi və s. Yəni o rəvayət ən böyük açardır. Bəli. Və hətta uydurduqları mifoloji qəhrəmanlar və yaxud da yarı real qəhrəmanların əksəriyyəti onlar özləri də bilirlər ki, özlərinə aidiyyət yoxdur. Məsələn, Vartan Mikoyanın heç bir aidiyyəti yoxdur onlara. Amma bəli. Çox ustalıq mövzatlarına çıxıblar, heykəl də qoyublar bunu. Yəni böyük bir əfsanəni reallaşdırıblar və açıqda hamı inanır ona. Hər kəs inanır. Bax, mən indi ona gəlmək istəyirəm. Biz necə eləyək? Baxın, Nazim müəllim, orada uşaqdan böyüyü hamı inanır buna. Yalana. Əslində, mən hesab eləməm ki, o ermənilərin öz kəşfidir. Yekaterinada Rusiya üçün yeni tarix yazında hər şeyi köhnələr yandırdı və yeni bir, siz demişkən, konsepsiya qoydu və bugün də o konsepsiya uyğun gedir. O da oradan köçürtmədi. Amma hər halda nail olublar. Hər kəs ona inanır. Biz necə inandıraq? Biz yalnız və yalnız ciddi və elmi dəqiq argumentlərimizlə. Yəni, biz ermənilərin yoluna gedəsi deyirik. Yəni, biz getsək, bizə də inanmayacaqlar, bizə deyəcəklər şəkil, bunlar deyil olan onlar kimi. Bizim, ancaq bizim əlimizdə kifayət qədər argumentlərimiz var ki, biz o ermənilərin yalanlarını alt üst eləmək. Məsələn, bir neçə fakt deyəcəm. Buyurun. Tutaq ki, Karin Yüzbaşıyan olub, bu Leningrad məktəbi tarixçi, Qasım müəllim gözəl bilir. Bu, Alban dövrünün tarixçisi, qədim dövr tarixçisidir. Məsələn, onun Vizantiya dövrünün Ermənistanı belə bir kitabı var. Deyir ki, 4-cü, 5-ci əsrlərdə indiki Ermənistan ərazisində türk elementləri yaşayırdı. Elementlər deyir. Yəni bu element deməlidir. Bu bunun yəni ki az hələ bu hansı dövrdür? Ərəblərin gəlişi dövrü deyil. Xristianlıq dövrüdür. Deyə türk elementləri yaşayırdı. Və yaxud da ki Pirxanyan var. Erməni tarixi o da Leningrad məktəbindən. Məsələn deyir ki, bunlar ermənilər dedilər ki, bu Mesrub Maşdut gəldi, bu əlifbanı yaratdı, getdi gürcülər üçün yaratdı, albanlar üçün yaratdı. O deyir ki, bunu deyir o hərf istehsal edən maşını yox idi ki, elə burada bu hərfləri istehsal eləyirdi. Verirdi ermənilərə, istehsal eləyirdi, verirdi albanlara. Deyir, bu tamamilə uydurmadır. Yəni, aydın oldu ki, bunlar Efiopiyadan, qədim bir Efiopiya xalqının əlifbasıdır ki, bunlar bunu mənimsəyiblər. Yəni, ermənilərin heç nəyi özlərinin deyil. Amma bir olaraq, sual verir, mənim də çoxma. Bu Efiopların o əlifbasını hardan tapıb götürüblər? Hardan ağıllarına? Yəni, mənim üçün çox doğrudan maraqlıdır. İndiki dünya deyir ki, minəsən təyyarəyə gedəsən. Bəli, onlar artıq o əlifbanı istifadə eləmirdilər. Onlar da Asiyada, kiçik Asiyada, o əraziyə yaxın bir ərazidən, yəni indiki Ermənistan ermənilərin bu ərazidə formalaşması, yəni orta əsrlərdən bu tərəfədir. Yəni bunlar deməli kiçik Asiyada, Van gölünün ətrafında, orada burada Suriyanın ərazilərində bura yaşayıblar. Pərakəndə halda yaşayır. Özellikle heç yerdə, tarixdə heç yerdə bir erməni şəhər deyilən bir şəhər yoxdur. Amma bununla bərabər o əlifbanı daşıyıblar özləri ilə. Məsələn, tutaq ki, Tigrana get məsələsi. Tigrana getdə ermənilər Van gölünün ətrafında, Ərdişinə yaxında lokalizasiya eləmişdilər. Tarixləri ilə 19-cu əsrdə belə yazırdı. Sonra gəldilər İrəvan ətrafında, Şirak ətrafında bunu lokalizasiya sonra axırda bu Qarabağ işğal edəndən sonra gətirdilər çıxdı Ağdam ərəsə Şahbulaq dedilər ki, yox, sən demək Tigrana get buramış. Yəni bunların tarixi də sürüşə-sürüşə oradan deməli gəldi Tigrana gəldi bu da. Ancaq bizim əlimizdə yenə deyirəm, ciddi arqumentlərimiz var. Bunların erməni saxtakarlığını sübut eləmək üçün ciddi arqumentlərimiz var və onlar da bunu qəbul elədiklərinə görə susurlar. Heç nə deyə bilməsən. Məsələn, bizim İrəvan xanında kitabı çıxdı. Onun müəlliflərindən biri Güldəki xanım, mən də ümumiyyətlə Yaqub müəllim rəhbərinin. Bugünkü günə qədər heç bir erməni tarixçisi, bugünkü günə qədər onun bir cümləsini təkzib edə bilməyib. Çünki hamısı faktlar əsasında yazılıb, xüsusən də erməni mənbələrin özlərinin əsasında yazılıb, erməni müəlliflərinə istinad edilib və bugünkü günə də deməli, mən onları təkzib edə bilmirlər. Məsələn, bir fakt deyim. Deməli, mən İrəvan şəhəri kitabının bu elektron versiyası prezident kitabının saytında yerləşdirilib. Bir erməni, bir gürcü mənə e-mail göndərdi, Qamkrilizov familiyasındakı. Bəs sən deyirsən ki, Dəmirbulaq məscidi filan küçədə yerləşir. Mən getdim, baxdım, deyir, yox, mən gürcüyə cavab vermədim. Bir də gördüm, həmin sualı bir erməni familiyası ilə erməni mənə yazdı ki, bəs sən bu filan... Mən deyir, getdim, baxdım ki, bu məscid Dəmirbulaq məscidi, bu küçədə yox, bu küçədədir. Bu küçələr iki küçəsinin kəsişməsindədir. Bu küçədən baxanda bura düşür, o bir küçədən baxanda ora düşür. Yəni, o dərəcədə bunlar incəliyirlər ki, bizdən nəsə bir səhv tapsınlar ki, desinlər ki, görürsünüz, bunlar tarixi saxtalaşdırırlar. Əmək, yenə deyirəm, bizim bu dəqiqə əlimizdə istər tarix sahəsində, istər folklor sahəsində, istər, nə bilim, bütün sahələr üzrə, tarixi coğrafiya sahəsində kifayət qədər bizim arqumentlərimiz var ki, biz ermənilərin o saxta tarixini tədricən
ifşa eləyək və onu siz deyən kimi müasir üsullarla, müasir dildə. Çox müasir üsullarla, müasir dillə dünya arenasına çıxartmalıyıq ki, bunların o yalanlar və bunlar sussunlar, onlar belə deyək də öz yalanlarını davam etdirməyə cəsarət eləməsinlər. Haqlısınız. Mənim sözünə qüvvət. Biz demək ki, Rusiyanın hərbi tarix arxivindən bir dənə sənət tapmışdım. Qrabarda idi. Yəni Aşqarabarı mən oxuya bilirəm, Qrabarı yox. Gətirdim Sərlan Məmmədov oxudu sənədi. Demək 1783-cü ildə Patyomkinə yazılmış sənəddir. Erməni kilsəsinin keşişi tərəfindən Patyomkinə təşəkkür məktubudur. Siz bizi İrəvan ətrafında yerləşdirdiyiniz üçün, demək həmin dövrdə Çar Rusiyası Yekaterinanın göstərişi ilə erməniləri yerləşdirib orada. Yerləşdirdiyi üçün Patyomkinə təşəkkür edir. Həmin dövrdə Pavel Patyomkin Cənubi Qafqaz işlərinə baxırdı. Bilirik ki, 1783-cü il Yergovski müqaviləsindən sonra artıq Rus qoşunları gəlib Gürcüstanda Görgevsk şəhərində əyləşmişdilər. Və həmin dövrdə fikirversiz o işlər gedirdi. Yəni bu məktub hərbi tarix arxivindən gətirdik. Çox mühüm bir sənəd idi. İndiki son kitablarımızda istifadə eləyirsiniz. Həm də açıq deyək ki, son illər çap olunan kitablarda yazdıqları yeni xəritələr də var. Çünki biz bilirik ki, dünyanın ən ciddi əsas xəritələri Böyük Britaniyada tərtib olunubdur və orada da saxlanılır. Biz illərlə ona həsrət qalmışdıq. Yəni, həsrət qalmışdıq deyəndə ki, biz görməmişdik o xəritələri. O xəritələr yenidən, həmin İrəvan xanlığı kitabında yenidən çap olunması çox yaxşı şeydir. Amma yenə təkrar edirəm, baxın, mən elə belə detal demədim. Misal üçün, İrəvan qalasının təkcə 1828-ci ildə yəni, həm mübarizə yolu, həm orada olan insanların mübarizəsi özü bir ayrıca mövzudur. Bədii əsər üçün, serial üçün, böyük bir film üçün, yəni biz kimin üçünsə gedib uydurma qəhrəman axtarmalı deyilik. Real insanlardır, real tarixlərdir və s. Mən inanmıram ki, orta əsrlərdə İrəvan və orada olan mahallar bu qədər sazlı, sözlü ərazilərdə ədəbi məclislər olmasın. Yəqin ki, olubdur. Amma təəssüf ki, bizim ədəbiyyatşünaslıq tarixində qüvvət, bu yoxdur. Adı keçirilmir. Mümkün sözümüzə deyil. Sözümüzə qüvvət demək ki, 2018-ci ilin fevralında prezidentimiz diplomatlarla görüşündə demişdi ki, o cür filmlərə, senarilərə, piyeslərə bu olmalıdır bu hadisələr. Xəqani Əliyev adlı bir dramaturgun əsəri gəldi bizim üstə çıxdı və onun üzərində xeyli tarixi cəhətdən redaktə işləri də elədik. Çox gözəl bir əsər alındı. İki hissədən ibarət qılınc qınından çıxacaq. İrəvan xanlarının mübarizəsinə əsr olunub, daim o əyri qılınc, Həsən xan qılıncı arxada görünür. Gözəl bir peysdir, doğrudan da. Bu peys çox yerlərə yəni getdi. Amma ki, indi adını çəkmək istəmirəm, bizim elə dram teatrlarımız var ki, heç yaxına qoymadılar ki, biz xoş görülü siyasət aparırıq. Bu etnik məsələlərə toxunmuruq. Bu adamın əsərini geri qaytardılar. Etnik məsələlərə toxunmuruq. Dəfələrlə məktub yazmaqla Mədəniyyət Nazirliyinə filan akademik Yaqub Mahmudov yazdı və bu əsəri axır ki, bir dənə adını çəkmək istəmirəm, bir dənə teatr götürdü bu oyununa ki, oynayacaqlar. Bu pandemiya dövrünə görə qaldı. Hələ demirəm ki, bu ölkədə neçə dənə qaçqın teatr var. İrəvanın adını daşıyan teatr var. Ondan başqa o tamaşa birinci Rus dram teatrında oynanılmalıydı Rusca. Çünki gələn, gedən, yəni bizə özümüzdən, misal üçün də Rus dram teatrı nə üçündür? Yaxşı, şəhərin mərkəzində, gözəl yerdə. Məsələ onun üçündür ki, lazım olanda biz yalan danışmırıq ki, biz öz tariximizi bədiləşdiririk. Mən əslində dediyim məsələ nədir? Və məncə burada biz hamımız eyni fikri deyirik, amma təəssüf ki, deyib də qalırıq. Necə eləyək ki, dediklərimizin hamı eşitsin və bu, həqiqətən bu aidiyyatı qurumlar ki, var, dövlət qurumları, istər bunu elmi tədqiqat sahəsi, istər təbliğat məsələlərində bunlar nəhayət ki, hərəkətə gəlsinlər və o dediyimiz o konsepsiyaya söykənsinlər. Axı, ölkə başçısının istər çıxışları, istər ümumiyyətlə görüşlərdə dediyi fikirlərin hər biri özü bir konsepsiyadır. İstər İrəvanla bağlı, istər bizim tarixi abidələrimizlə bağlı, yəni Qarabağla bağlı necə nida qoyubsa, İrəvanla da bağlı dediyi fikirlərdə nidanı qoyubdur. Və bu siyasi iradə var, gəlin etiraf edək ki, var. Siz haqlısınız, Sovet dövrü bu siyasi iradə yox idi deyə bunun reallaşması çətin idi. Amma bugün bu siyasi iradə var və bu istək də var. Amma çox qəribə deyilə bir niyəsə, nəsə, hansısa bir detal çatışmır ki, bu bütövləşsin, nə bilmirəm. Yəni, məncə, ona görə mən deyirəm ki, bu məsələyə niyə fundamental və indi konseptual yanaşmağın mahiyyəti nədir? Yəni, bunun rəqəmsal təqdimatından tutmuş, audiovizual təqdimatından tutmuş, adi təbliğata, dərsliklərdə təbliğatına da ehtiyac var. Gəlin, elə belə, sorğu keçirək, çıxaq, bu, tutaq ki, bu tərəfdə tələbələr çoxdur. Haqlı bir sualdır. Siz Albansız, Albaniyadan nə bilirsiniz? Tutaq ki,
yaxud da həmən Qıpçaq məsələsini. Biz bax burada, bax burada bu problemimiz var. Yəni bunu biz bilmirik. Biz bilmirik zəhər düşdüyü, biz bilmirik Albanıq, biz bilmirik kimi. Bax bu məmma, bu çox böyük məmmadır ki, biz bilmirik nəhayət kimi. Bax bu vahid konsepsiya, bax buna görə lazımdır. Mən niyə deyirəm ki, Qıpçaq tarixinin qırağını yatırıq? Biz Türk, vahid Türk tarixidir bu. Mümkün deyil, ayırmaq mümkün deyil. Amma elə Dədə Qorquddan başlayıb da o ayırma. Gəlin etiraf edin, böyük dastanda tariximizdir, ədəbiyyat baxımından da böyük əsərdir. Amma elə orada o artıq ayrılıq başlayıbdır. Və çox təəssüf ki, o Dədə Qorqudu tədris eləyəndə o məsələni bizə izah eləmir ki, bu əslində belə deyək, iki qardaşın fikir ayrılığıdır, dini ayrılığıdır və s. Bax, bu məsələ var və indi buna malısı nəsə demək istəyirdisə, buyurun. Bilirsiniz, mən bir şey deyim sizə. Mən keçəndə də demək istəyirdim bunu. Görünür ki, hardasa bir daha ciddi bir nöqtəyə gəlib çıxmalıyıq. Söz deyib, üstündən keçməklə deyil. Əgər kompleks yanaşmadan gedirsə, əgər bütün tariximizi bütövlükdə işləməkdən gedirsə söhbət, mən bir misal deyəcəm sizə. Şagin Mıxrişyan adlı bir şəxs bir Sokrafçı Arsaq kitabı yazmışdı. Onun ön sözündə Elçi müəllim, bir nəfər Sibirdən milyoner bir adam, erməni, ona məktub göndərib, o kitabda çap olunub, yazılıb. Yazır ki, mənim milyonlarım var, siz əgər Qarabağın bir hissəsini almışsınız, az bir hissəsi qalıb, Beyləqan əri, onu da alsanız və bu barədə tarixi əsərlər yazsanız, mən bütün pullarımın hamısını sizə xərcləyərəm. Amma gəlin görün, bizdə nə tərdi. Biz bura qədər gəlirik, burada dayanırıq, heç kim heç kimin xətrinə dəymək istəmir. Əgər bizim Elmlər Akademiyasında deportasiya və soyqırım muzeyi təhlif elədik yaransın, o muzeyi yaratmaq əvəzinə, o şöbəni bağladılarsa, onda başqa yerdə nə axtaraq? İkinci, əgər biz 700-800 min manat pul ayrılır, akademiya işçisinin kitabın çap olunsun, yığıb bir dəstə düzəldirlər, 3 nəfər mütəxəssis, 10 nəfərdə heç İravandan, Qərbi Azərbaycandan xəbəri olmayan adamlar mükafat alır. Fikir verirsiniz? Yəni, bizim deyilə sözümüz çoxdur. Çox vaxt bunu deyə bilmirik. Çünki kimsə kimi himayə eləyir. Şişirdir. Və beləliklə gəlib o nöqtəyə çıxırıq ki, bizim tədqiqatçılarımızın gəlib o nöqtəyə yaxınlaşmasına hələ də o qədər maraq göstərən yoxdur. Əzim əlim çox haqlı dedi. Əgər biz Azərbaycan xalqı milləti olaraq bütün bu dərdimizi, yaralı yerlərimizi, dövlət başımızın rəhbərliyi altında, səmimi şəkildə, mükafat alma xatirinə yox, yalancı mükafatçılar düzəltmək üçün yox, əsl tariximizi ortaya qoymaq üçün, əsl xalqımızın ərazilərinin tarixini xalqımıza təqdim etmək üçün hamı vicdandan çalışmalıdır, bir, mütəxəssis çalışmalıdır, iki, ona da mühüm bir dövlət qurumu rəhbərliyi eləməlidir və ondan da iş tələb olunmalıdır. Bu cür gedərsə mən elə gəlir ki, nəticə almalı. Haqlısınız, haqlısınız. Misal üçün elə istər Əziz müəllim, istər elə Nazim müəllim özü dəfələrlə filmlər çəkildi. Etiraf edir. Neçə-neçə filmlərdə siz ya ekspert, ya məsləhətçi, ya müsahib kimin? Yəni ssenari müəllifi, bəli. Yəni sizin dəfələrlə biz bunu gördük. Yəni dayanmırsınız. Siz həm yazırsınız, həm danışırsınız. O cümlədən məsələ vermək istəyirsə buyurun. Mən istəyirəm burada bir məsələni yekunlaşdırım və növbəti mövzumuzu da elan eləyək. Mən də bu mövzu ilə bağlı deyim ki, Qaçqınlar Cəmiyyətinin sədri, həm də Qərbi Azərbaycan İcmasının rəhbəri Əziz müəllim burada iştirak eləyir. Elə sizin bu irəli sürdüyünüz ideya ilə bağlı fikir əvvəldən mövcud idi Əziz müəllimin beynində. Amma bu yaxınlarda, bu günlərdə o fikir artıq ideya şəklində paylaşıb, Facebook səhifəsində də paylaşıb ki, yəni Qərbi Azərbaycan institutunun yaradılması bu baxımdan siz deyən problemlərin həlli üçün, bu məsələlərin populyarlaşdırılması üçün, dünya ictimaiyyətinə çatdırılması üçün çox böyük fayda verə bilərdi. Düzdür, Əziz müəllimin fikirləşdiyi hələ ictimai əsaslarla, Qərbi Azərbaycan icmasının gücü ilə yaratmaq istəyir. Amma mənə gəlir ki, bunu dövlət səviyyəsində, məhz akademiyanın bir institutu olaraq, əgər bu Qərbi Azərbaycan institutu yaradılsa, bax, onun o, siz dediyiniz üçün bütün ürəyimizdən keçən bu işin bütün dünya ictimaiyyətinə çatdırılması, elmi dairələrə, siyasi dairələrə çatdırılması üçün çox böyük faydası ola bilər. Sözsüz, əlbəttə bu quruma biz ötən deyilikdə də bu məsələni səsləndirdi Əziz müəllim və mən də düşündüm ki, burada qonaqlar da bu fikirdədir ki, bu çıxış yollarından biridir. Hələ mənə elə gəlir ki, ümumiyyətlə bu akademiyanın nəzdində yox, daha böyük səlahiyyətli olmalıdır.
ne bileyim, yani prezident yanında olan bir büyük bir strateji, bir əhəmiyyət daşıyan bir məsələdir çünki. Baxın, bura dediyimiz o resursların cəlb olunması üçün daha üst olmalıdır. Çünki burada nazirliklər də bu işdə xidmət eləməlidir. Digər qurumlarda çoxlu sahələr var burada. Yəni bu kompleks yanaşılmanın bir yeni metodu əlbəttə tapılıb fikirləşdirməlidir. Hər halda indi Əzim Əhməd Milli Məclisin deputatı da o daha mükəmməl bilir ki, bunu necə eləmək lazımdır və hansı şəkildə. Amma bizim də üzərimizə düşən məsələ var, televiziyaların da üzərinə düşən məsələ var və sözsüz ki, biz də bugün tamaşaçımızla onun sevdiyi, öyrəşdiyi dildə öz tariximizi fərqli çatdırmağı bacarmalıyıq. Yetər bu qədər kriminal və yaxud da ancaq gülməli seriallar, yetər ancaq qeyri-ciddi mövzular ətrafında dolanmağımız. Bax, bu məsələni də qabartmaq lazımdır. Bunun da istər sənədli filmlər, istər bədii, serial və digər şəkillərdə biz televiziyalarda çatdırmalıyıq. Hər hala televiziya elə bir şeydir ki, hər hansı bir xalq haqqında daha tez məlumat toplayır. İstənilən dünyanın bir yerindən bir-birləşdirib, istənilən bir verilişlərə və yaxud da proqramlara baxa bilər. Vacib deyir ki, dili başa düşür, yoxsa yox. Amma görüntünü başa düşür axı. Bax, biz bu görüntüdə nəyi göstəririk? Biz öz tariximizi göstəririkmi? Biz İrəvanımızı, Göyçəmizi, Zəngəzurumuzu, Vedibasarımızı və ümumiyyətlə, o bax, o bölgəmizi nə qədər göstəririk? Gün ərzində neçə saat göstəririk? Bu həm də yaddaşımıza ilişib saxlayar ki, bizə o torbaqlara mütləq dönməliyik, çünki bizim tarix haqqımızdır. Görüşərik.